Xəbər verdiyimiz kimi, müğənni İbrahim Borçalının oğlu Rəhim ötən gün avtomobil qəzasında dünyasını dəyişib. Sənətçi Gürcüstanda ölən oğlunun nəşini Bakıya gətirə bilməyib. Bu haqda şairə Nazilə Səfərli xəbər verib. O bildirib ki, İbrahimin həyat yoldaşı Zöhrə hələ də övladının öldüyünü bilmir. İbrahim Borçalı oğlunun nəşini Bakıya gətirə bilmədi. Uzun danışıqlardan sonra İbrahim xanımı Zöhrə və qaynatası nəhayət ki Gürcüstana keçə bildi. Qızı isə təəssüf ki Bakıda qalmalı oldu. Bacının, qardaşın vidasına gedə bilmədiyi dövrə gəldik. Nə ağır il oldu bu il. Ən pis odur ki Zöhrə yazıq hələ də bilmir oğlu rəhmətə gedib. Sərhəddə xəyal qururmuş ki mən karantində olana qədər oğlum komadan aylar, indilərdə evlərinə çatmış olarlar. Bilmirəm, ona niyə yalan dedik. Həqiqəti bilsəydi, bu uzun yolu onu aparmaq mümkün olmayacaqdı. Oğlunu tabutda görüb necə tab gətirəcək? Heç bir ata-ana bu acını yaşamasın. Nə ağır dərddir. Qeyd edək ki, ağır avtomobil qəzası keçirən Rəhim yerindəcə dünyasını dəyişib. Türkiyədə təhsil alan gənc uzun müddətdir Gürcüstanda imiş. Allah rəhmət eləsin.